Xoş gördük, açıyorum Veli Şefirdədir. Artıq neçə gündür ki, silsilə olaraq Azərbaycan Milli Hökuməti barəsində danışırıq. Bildiyiniz kimi bugün dekabrın 12-si Güney Azərbaycan ərazisində yaradılan Azərbaycan Milli Hökuməti, Azərbaycan Demokrat Firqəsinin il dönümüdür. Və bununla bağlı təbii ki, biz elementar gün kimi bunu qeyd edirik, yad edirik, danışırıq, müzakirələr aparırıq və s. və ilə axırıq. Ümumiyyətlə, dekabr ayı Türk təqvimində, Türk dünyası təqvimində çox rəngbərəng bir tarixdir. Bugün həm də Azərbaycan Respublikasının keçmiş prezidenti Ulu Öndər Heydər Əliyevin də anım günüdür. O cümlədən dediyim kimi, Azərbaycan Milli Hökumətinin yaranmasının da anım günüdür. O cümlədən dekabrın 31-də Azərbaycanlar, dünya Azərbaycanlıların həmrəlik günüdür. Yəni dekabr ayı Türk təqvimində, Türk dünyası təqvimində bu cür hadisələrlə yadda qalıb. Studiyamın qonaqları var, daha doğrusu studiyamın həmişəki mütəxəssisləridir, həmişəki danışanlarıdır, mütəxəssislərdir və təqdim edeyim politoloq Məhsə xanım Mehdili və yazıcı, araşdırmacı Məhəmməd bəy Rəhmanifər. Xoş gördük. Mən giriş verdim təqribə, yəni bugün həm Milli Hökumətin yaranmasının il dönümüdür və biz bu barədə çox ətraflı bir müzakirə açacağıq. Daha doğrusu, neçə gündür bu müzakirəni aparırıq. Bugün bir istiqamət üzrə, Milli Hökumətin bir istiqaməti üzrə müzakirə açacaq. Bugün həm də Azərbaycan Respublikasının prezidenti, keçmiş prezidenti Ulu Öndər Heydər Əliyevin də anım günüdür. Bugün rəhmətə gedibdir. Yəni onu da qısa da olsa yad edək və qeyd edək. Məhsə xanım, sizdən başlayaq. Buyurun. Bəli, salamlar. Günasivin qiymətli izləyiciləri. Əziz Şöhrət bəy, əziz Məmməd bəy, arz edirəm ki, çox yaxşı olasınız. Bugün hamımız güneyli, kuzeyli və dünyanın hər yerində, yəni sadəcə bugün deyil de son bir həftədir. Üzr istəyirəm, dostlar, səs yangılanır, ona görə mən biraz çətinliklə danışıram. Özəlliklə bir həftədir ki, Güney Azərbaycanda dadı damağımızda qalmış dövlətçiliyimizdən danışırıq. Və həqiqətən nə qədər şanslı bir xalqıq ki, belə bir günümüz var, bunu danışırıq və gözümüzü gərə-gərə açıqcası biz 1945-də Təbriz mərkəzli bir dövlət qurmuşuq, bütün dövlət sifətlərini sahib bir mərkəziyyət qurmuşuq və oradan əslində millət olmaq üçün Cənubi Azərbaycanın təbii ki söhbət gedir və Azərbaycanın cənubunda da bir dövlət zavı olmaq üçün o nə qədər ideallarımızın olduğunu göstərmiş olur. Və bunu da unutmayaq ki, hər halda tarixi olaraq bir fürsət olmaqla birlikdə çox çətin bir dönəmdə Əliyalın ekonomik olaraq çox zor bir dönəmdə olduğumuz, iki böyük super gücün bir-biri ilə didişdiyi bir dönəmdə biz bu tarixi fürsətdə öz iradəmizi ortaya qoymuşuq və bu da çox açıqcası məncə araşdırmalara da hətta sosioloji olaraq da qonu ola bilər ki, illərdir geçir və bugün uzeyli, güneyli dünyanın hər yerində biz bu təcrübəni danışırıq və bu təcrübədən yola çıxaraq nələr eləyə bilərik, onu danışırıq. Birincisi, bu şərəfi bizə qazandıran şərəflə xalqımıza layiq bir şəkildə bu tacı bizim xalqımızın başına qoyan milli hökumətimizin qurucularının qarşısında baş əyirəm. Hamısını özəlliklə böyük və əziz peşəvərini böyük şükran, sevgi və sayğı ilə yad edirəm. Bütün milli hökumətin şəhidlərini, Azərbaycan fədailərini böyük şükran və sayğı ilə yad edirəm. Və bugün əgər biz quzeyli, güneyli dünyanın hər yerində əlimizdəki imkanlarla bu məsələni danışırıq, bunu görsədir. Dadı damağımızda qaldı o dövlətçiliyin. Ara verilib, amma yolları davam edir və tamamlanmamış bir iş var. Onu da bizim nəsil inşallah
tamamlayacaktır. Buna da bütün kalbimizle inanırız. Buyurun Cevdet Bey. Mehmet Bey, sizinle söhbətimizi devam ettirerek biz bu barədə keçən verilişdə də müzakirə yapardıq. Mən istəyərdim bugün bu istiqamətimizi milli hərəkat, daha doğrusu Azərbaycan Milli Hökumətinin xarici əlaqələr, xarici ölkələrlə əməkdaşlığa cəhd göstərməsi məsələsinə diqqət yetirək. O cümlədən SSR ilə Sovet Rusiyası və o cümlədən Sovet Azərbaycanının əməkdaşlığından istəyərdim danışaq. Sizcə bu əməkdaşlıq hansı müstəvidə idi? Nəyə görə mən bu əməkdaşlıq sözünü təkrar-təkrar deyirəm? Çünki bəzi, belə deyək, tarixçilər də deməzdim, tarixi belə deyək, yönünü dəyişməyə cəhd göstərən, tarixi öz maraqları çərçivəsində izah eləmək istəyən insanlar, şəxslər, siyasi, ideoloji baxımından, siyasi baxımından bəzi qüvvələr var ki, bu hökumətin, belə deyək, gücünü, bu hökumətin nüfuzunu aşağılamaq üçün hansısa, tutaq ki, SSR-nin bir oyuncaq bir dövləti kimi də qələmə vermək istəyirlər, dəyərləndirməyə cəhd göstərirlər. Elə bugün İran rejimində bu məsələni elə mən dediyim istiqamətdə yozmağa çalışır. Amma Azərbaycan milli hökuməti bir adından da bəllidir ki, milli bir hökumət idi. Və bunun həmin hökumətdə bolşeviklərin və yaxud da kommunist ideyası daşıyan insanların olması o demək deyildi ki, bunlar da məhz, belə deyək, kommunist ölkəsi qurmaqla cəhd göstərirlər. Mən istəyərdim bu əməkdaşlığa biraz toxunaq. Sizin fikrinizcə bu məsələni necə şərh eləyək? Şöhrət bəy, sizi, Məhsə xanımı, hörmətli izləyicilərimizi salamlayıram. Belə bir gündə təbii ki, mən icazə istəyirəm sizdən bəhsə girmədən öncə burada bu gördüyüm və hər zaman onun çehrəsinə baxdığımda mübarizə ruhum demək olar güclənən bir insan olan Seyid Cəfər Pişəvəri. Bunu gerçəkdən və tam ürəyimin içindən və səmimiyyətlə deyirəm. Hər zaman onun şəklinə baxdığımda bir milli ruhun yüksəlməsini öz içimdə ehsas edirəm. Onun qarşısında, Azərbaycanın başqa iyidlərinin qarşısında, onun silah yoldaşlarının qarşısında, Məmməd Əmin Rəsulzadənin qarşısında, Əbülfəz Elçibəyin qarşısında və belə bir gündə əldən verdiyimiz Azərbaycanımızın başqa bir lideri və qəhrəmanı Heydər Əliyevin qarşısında hörmətlə və saygıyla baş əyirəm əvvəl, bunu dilə gətirim. Bunlar bizim varlıqlarımızdırlar. Bunlar bizi yaşadan insanlar olublar və öz tariximizə imza atan insanlar olublar, böyük etkilər buraxan insanlar olublar. İlk başda bunu deyim. Sonra sizin sorğunuza gəldiyinizdə, bəli, doğrudur. Özəlliklə qələm düşmən əlinə düşdüyündə öz istədiyi kimi bizə tarix yazmağa çalışar. Bunu özəlliklə Güney Azərbaycan türkləri daha yaxşı ətləri ilə, qanları ilə, sümükləri ilə, belə ilikləri ilə bunu hiss edə bilərlər. Son uzun müddət özəlliklə bu internet dünyasına girmədən öncə İranda mövcud kitablar hamısı sansora uğruyur və biz bunu bilirik və hökumətin istəmədiyi bir kitab bazara gələ bilmir. Və belə bir durumda bizlər, Məhsə xanım, indi mən dediyim, bilirəm ki, o günləri xatırlaya bilər. Özəlliklə bizim nəslimiz Pişəvərini tanımaqda çox, belə demək olar, böyük çabalar sərf etməli idi. Son indiki nəsil fərq edir. Günaz TV var, fərqli internet imkanları var, internet yazıları var, PDF kitabları vardılar. İranda da belə çap olmasalar, Azərbaycanımızın quzey tərəfində çap olub və hər yanda mövcuddular. Bunları oxuya bilərlər, amma biz o Orhan Pamukun bir maraqlı cümləsi vardır. Deyir ki, bir məktubun yazılarını hamı oxuya bilər. O çox çətin bir şey deyil. Önəmli budur ki, sətirlər arasındakı boşluqları oxuya biləsən. Və bir yazının tamam sözləri o yazılarda, o kəlmələrdə deyil, bəzi sözləri də o sətir arasındakı boşluqlarda deyil. Və gerçəkdən biz bir nəsliq ki, Seyid Cəfər Pişəvərini və Azərbaycan Demokrat Firqəsini və Azərbaycan Milli Hökumətini yazılmış olan sətirlərdən daha çox
yazılmamış olan o boşluqlarda, o sətir aralarında anladıq və tapdıq. Bu nə cür ola bilir? Yəni, bir çox biz o zaman əlimizdə olan qaynaqlar Pişəvərin düşmənlərinin əli ilə yazılmış olan mətnləri idilər. İran İslam Cumhuriyyətinin çapla, onların çap olmasına izin verdiyi əsərləri idilər. Və biz bu əsərlərdə o yazıları oxuyurduq, amma yazıların ortasını düşünürdük ki, necə ola bilər belə bir ittifaqlar üz versin və beləliklə Pişəvəri tanıdıq. Çox uzun bir müqəddəmə ilə başladım. Əlbəttə sizin sualınız da çox uzun bir cavab istəyir. İnşallah ki, çox yorucu olmayan mənim bu cavabım. Baxın, bunu mən dünən nəmsi Şöhrət bəy bu arada bəlkə heç dilə gətirməyi də yaxşı olar, sağ olsunlar. Burada elə necə şəlan deyirsiniz Azərbaycanımız Quzeyli, Güneyli. Dünən də elə burada İstanbulda elə Azərbaycanımız demək olar Quzeyli, Güneyli və sağ olsun bir sıra türkiyəli yoldaşlar bir araya gəldilər və Azərbaycan Milli Hökumətinin 78-ci il dönümünü burada qutladılar. Və mən orada elə danışığımı belə başladım ki, bir tarixi pədidəni, bir tarixi olayı və olğunu bütün faktorlarını göz önündə bulunduraraq araşdırmaq lazımdır. Heç bir tarixi olay, heç bir tarixi hadisə sadəcə bir etkənə, bir faktora dayanaraq ortaya çıxa bilməz. Və Azərbaycan Milli Hökumət də bu qanundan müstəsna deyil, xaric deyil. Bu Azərbaycan Milli Hökumətinə də şamil olur. Azərbaycan Milli Hökumətinin ortaya gəlməsində tarixi, kültürel, toplumsal, ictimai və siyasi demək olar faktorlar şərt idi və bunların kökləri var idi. Və Azərbaycan Milli Hökumətinin geniş bir demək olar payqağı ictimai İranda deyilir, geniş bir toplumsal tabanı var idi. Bunları biz görməliyik və bunlardan sonra qəzavət etməliyik. Bunlar olmasaydı, heç zaman belə bir hökumət ortaya çıxa bilməzdi. Baxın, Rıza Şah dönəmində Azərbaycan ağır bir baskı altında təbən nəfəs ala bilmir, bir iş görə bilmir. Amma həmin ki, Rıza xanın hökuməti demək olar laxlamağa başlayır. Maraqlı bir məqam vardır. Burada mən sözü aparım təxminən Rıza Şahın demək olar suqutundan bir 7-8 il qabağa. Rıza Şahın suqutundan 7-8 il qabaq Amerika demək olar elçiliyindən bir dənə konsul Təbrizə gedir. Və bunun görəvi Təbrizdə Amerika konsulluğunu bağlamaq idi. Qacar dönəmində bir çox ölkələrin, o cümlədən Fransanın, Almaniyanın, Amerikanın, bəzi ölkələrin zatda Təbrizdə elçilikləri var idi. Britaniyanın, amma Rıza Şah iş üstünə gəldiyindən sonra da Təbriz o qədimki əhəmiyyətini əldən verdi, ya əlindən aldılar o əhəmiyyəti və bunlar bir-bir bağlandılar. Hər halda, hələ Azərbaycan Demokrat Firqəsinin qurulmasından 10 il qabaq və Rıza Şahın suqutundan 7 il təxminən qabaq bu konsul gedir Təbrizə və qərar orada ABD konsulluğunu bağlasın. Və təbən orada bir gəzir, dolanır, bir dənə də rapor hazırlayır, ABD Xarici İşlər Nazirliyinə göndərir. Və bu raporda yazır ki, mən Təbriz, əvvələn Azərbaycanda o ağır iqtisadi durumu anladır, insanlar nə cür nə qədər ağır vəziyyətdə olduqlarını anladır əvvəla. Ondan sonra da deyir ki, mən Təbrizdə nə qədər gəzdim, dolandım. Burada Rıza Şahı bir kimsə qəbul eləmir. Rıza Şahdan nifrətləri var, onu şahlığa layiq görmürlər. Eynən hətta bu cümləni yazır, onu şahlığa layiq görmürlər. Əgər qərar ola bir gün Rıza xanın hökumətinin əleyhinə bir hərəkət baş verə, Təbrizlər mutləqa onun dəstəyində ona dəstək verməyəcəklər. Baxın, bunu o zaman yazır. Rıza xan suqut elədiyindən bir ay 40 günün içində Təbrizdə Azərbaycan cəmiyyəti yaranır. Bir az ondan sonra Urmiyədə Sumalı Qasım adında bir qiyam başlanır. Çox bunları detaylı deməyəcəyim, fəqət unvanları deyirəm, ta keçəm sizin sualınıza. Baxın, həman illərdə, yəni hələ Azərbaycan Demokrat Firqəsi baş tutmayıbdı, o zadın Britaniyanın elçisi, konsulu və ABD-nin, bunların hər ikisinin də Xarici İşlər Nazirlərinə göndərdiyi demək olar məktublar var, həm Britaniyadan,
həm ABD-dən və maraqlı budur ki, ABD konsulu özü yazır ki, bunu Britaniyanın konsulu da bilir və o da təsdiq eləyəcək. Və bu bizim əlimizdə hər iki konsulun da məktubu vardır. Hər ikisi də bunu yazırlar ki, Azərbaycanda bünnəmsi, əgər Sovetlər Birliyi mani olmasa, Sovetlər Birliyi mani olmasa, Azərbaycan bugün qiyama hazırdır, mübarizəyə hazırdır və Sovetlər Birliyidir ki, bunları durdurur və icazə vermir bunlar ayağa qalxsına. Baxın, məsələni bizə tam tərsəsini anladıblar. General Qulam Yahya Danışıyan, Fədailər Dəstəsinin başçısı olur. General Qulam Yahya Danışıyanın biz xatirə kitabına gedək, baxaq. Deyir ki, Rus konsulu gəlib Dizada, Sərab şəhrinə, bu da kətlərdə olurdu Qulam Yahya Danışıyan. Mənə Peyğam Pəsxam göndərdilər ki, səni görmək istəyir. Əvvəl gedib görmək istəmirdim, nəhayət deyə məcbur qaldım. Getdim, Sərab şəhrində mən onu gördüm. Məndən istəyi nə mənə idi? Kətlilərlə danış, silahlarını yerə qoysunlar. Silahlı, hələ baxın, Azərbaycan demokrat firqəsi yaranmayıbdır. Azərbaycan milli hükuməti ortada yoxdur. Bunlar kətlisindən tutdu, şəhərlisindən tutdu Azərbaycanlılarla ki, Rizaxanın o ağır çəhmələrinin altından boğazlarını qurtara biliblər və bağırmağa başlayıblar. Etiraz səsi yüksəldirlər. Yaxşı, Qulam Yahya Danışıyanı çağırır və deyir kətliləri gərək iğna eləyəsən ki, silahlarını qoyalar yerə. Qulam Yahya Danışıyan əvvəl məsuliyyət qəbul eləməmək üçün deyir, onlar məndən əmir almırlar ki, hələ o zaman Fədailər Dəstəsi rəsmən təşkil edib ki, deyə onun başçısıdır. Başdan salma eləyir. Burada burasını da eşitmək maraqlıdır ki, çox danışıqdan sonra Qulam Yahya Danışıyan o bir şeir oxuyur. Deyir ki, Qulam Yahya deyir, mən tanıdım axı o kimdir. Cuya o Süleyman Rüstəm idi, adı düz yadımda qalsa, o konsul özü Süleyman Rüstəm idi. Bir şeir oxudum, deyir, dedim ki, biz bu şeirlə yola çıxmışıq və bu şeirin şairi sənsən. Deyir, o söz tapa bilmədi, dedi, mən şairəm, işim şeir deməkdir. Amma burada bir görəvliyəm və sizə deyirəm, silahları buraxmalısınız. Baxın, məsələ buradadır. Belə bir durumda Azərbaycan zatən inficara amadə, hazır və şərait bəkləyir. Təbii, bu arada Quzey Azərbaycanın və Sovetlər Birliyinin dəstəyi də bu şəraiti, bu baxın, fərqli faktorlar bir araya gəlibdir. Bu pazeli təkmilləşdirir. Biz Azərbaycan Milli Hərəkətini tamamən ona bağlamamız tam yanlış olur. Çünki başqa faktorlar, insanlar narazidirlər, insanların etiraz səsi yüksəlibdir. İnsanlar istəyirlər özlərini o sömürgəçilik sistemindən qurtaralar. Burada Sovetlər Birliyinin dəstəyindən faydalanır. Məncə Pişivəri çox zəkalı, çox dahi bir siyasət adamı olaraq, siyasət də zatən şətrənc səfəsi kimi bir şeydir, belə düşünür ki, o dəstəkdən öz faydasını apara bilər. Sözüm buracan, mən kəsirəm, bilirəm, uzun da danışdım. Burada Məhəmməd bəy, bir paraleli yaparmaq istəyirəm. Məsə xanım, elə sizə ünvanları sualım. Bir paraleli yaparmaq istəyirəm bu əməkdaşlığın, bu dəstəyin müqayisəsini. 1918-ci ildə Azərbaycan Cumhuriyyəti yarananda Azərbaycana dəstək verən ölkə Türkiyə idi. Nuri Paşanın rəhbərliyi altında İslam ordusu Azərbaycan ordusunu yarattı və Bakını ələ keçirdi və Cumhuriyyət yarandı. Milli hökumətin formalaşmasında da Sovet qoşunları, o cümlədən Azərbaycan, Qüzey Azərbaycan Sovet Sosialist Respublikasının çox ciddi rolu oldu və əməyi oldu. Və bu əməkdaşlıq o demək deyil idi ki, milli hökumət, hökuməti onlar yarattı. Mən hətta Pişəvərinin, siz dediniz kimi, böyük siyasətçi olub və Pişəvərinin o tarixi faktdan, bu tarixi şəraitdən istifadə eləməyin səbəbi də Mircəfər Bağırovla da münasibətlərinin olması olubdur. Mircəfər Bağırovla Pişəvərinin çox yaxşı münasibəti olub. O cümlədən də Mircəfər Bağırovun özü də güneyli olubdur. Yəni, bu fakt da yaddan çıxartmayaq. Mircəfər Bağırov bu hadisələrdə suquta uğrayanda, milli hökumət suquta uğrayan dövrdə Mircəfər Bağırovu Stalin əmrindən 6 aylıq məzuniyyətə, məzbur məzuniyyətə göndəriblər. Çünki o çox ciddi şəkildə savaşırdı. Savaşırdı ki, Azərbaycanla dəstək getsin. Rıza Şahın hücumu, qoşunun hücumu dövrdə Azərbaycanın dəstək verməyinə çalışırdı və məzburu partiyanın qərarı ilə, Sovet İttifaqı Mərkəzi Komitəsinin qərarı ilə bunu 6 aylıq məzbur məzuniyyətə göndəriblər.
Hətta Gəncədə və Bakıda təhsil alan Güneyli hərbiçilərin ora göndərilməsini qarşısını alıblar. Müzəffər Bağırovdan sonra. Bizim gözəl bir şairimiz vardı Güneyli. Zöhrəb Tahir. Zöhrəb Tahir'in xatirələrində, Zöhrəb Tahir'in müsahibələrində bu var. Zöhrəb Tahir Gəncədə həmin hərbi təhsil alan gənclərdən biri olubdu. Onun özünü də bıraxmayıblar. Bax, Məsəl xanım, mən bu əməkdaşlığın müqayisəsini izah elədim. Yəni, münasibət bildirim, fikrimi bildirdim. Yəni, Türkiyə amili Qüzey Azərbaycanda Azərbaycan Cumhuriyyətinin yaranmasında bir dəstək oldu. Və 1945-ci ildə Milli Hökumətin yaranmasında da Azərbaycan Sovet Respublikasının dəstəyi oldu. Yəni, əməkdaşlıq münasibətlər bu formatda izah olunmalıdır, məncə. Siz necə fikirlərsiniz? Yoxsa müqayisələr səhv oldu? Söhrəb Tahiri bir yad eləyək. Özəlliklə çox sevərəm Söhrəb Tahiri. Allah qəni-qəni rəhmət eləsin. Azad bir qardaşım var, onunla xoşam. Mən gərək sahili sahilə qoşam. İki bölünməkdən elə qorxmuşam. Çöpü də ikiyə bölmərəm daha. Söhrəb Tahir həqiqətən İndi adı geçdi, çox narahat oldum. Bırak, yani sadəcə Söhrəb Tahir deyil, Astara və Astaralıların bu milli hükümet dönəmində çox böyük payı, rolu, mücadiləsi olubdu onun üçün. Bugün də biz görürük, Cənubi Azərbaycan tərəfində Astara üstündə Tehran hükümeti çox oyunlar oynuyor. Bunu da buradan vurgulamaq istedim. Söhrəb Tahiri de büyük sevgi, Söhrəb Tahiri həmçinin Astaralı olan Milli Hükümetin baş savcısı Fridun İbrahimini də böyük sevgi və şükranla buradan yad eləmiş olaq. Bilirsiniz nədir, dəyərli Şöhrət bəy və əziz izləyicilərimiz, qiymətli Məmməd bəy? Bir, o zamanın bir tablosunu çizsək, İkinci Dünya Savaşı qurtaracaq 1945-dəyik. Və Soğuk Savaş başlayır. İki süper güç, iki süper qüvvə, hərəsi ölkələri öz alanlarında qapsamağa çalışır və bir-biri ilə savaşdadır. Və əmin olun ki, yəni bu tarixdə də var, siyasi tarixdə də, illərcə müstəqil olan ölkələr belə özlərinə müttəfiq seçmək zorunda qalıblar o dönəm. Yəni bu istər Azərbaycan olsun, istər Türkiyə olsun, istər Pakistan olsun, illərcə bağımsızlıqları olan, cumhuriyyət olan, demokratik dövlətlər olan, Avropa ölkələri daxil, Balkan ölkələri, hər yer özləri bir müttəfiq seçmi, yəni dünyanın düzəni elə gedibdi. Yəni SSR-i dağılana qədər dünya düzəni ona gedibdi. Bunlar və bu iki qutubdan birində yer almaq məcburiyyətində qalıblar ölkələr. Yəni bir mənada o dünya düzeninin bir parçası da biz olmuşuq. Məncə bu belə önəmlidir. Yəni o dünya düzənində bizim üstümüzdə iki super qüvvənin bir-biri ilə müamilə eləməsi belə Güney Azərbaycan məsələsinin nə qədər önəmli olduğunu göstərir. Yəni biz digər istiqlal məsələsi özəlliklə bizim bölgədə, Azərbaycanın cənubunda çox önəmlidir və o zamanın SSR-si və ABD-si üçün də ciddi bir-biri ilə müamiləyə keçəcək çox kritik bir məsələ olubdur. Bir tərəfdən, başqa bir boyutdan da baxdığımızda bir düşünək görək, niyə bu qədər suçlamalar? Yəni, SSR-nin əsəri idi, adamı idi, nə idi? Sizin niyə narahat edir? Niyə bu qədər ittiham edirsiniz? Ya özəlliklə Tehran rejimi, istər Pəhləvi dönəmi olsun, istər bu mollaların dönəmi olsun, sürəkli milli hökuməti başçılarını SSR-yə bağlı olmaqla, bilməm, yanlış kələmələr də qullanırlar, özlərini iadə edirəm. Çünki oyuncaq da özləridir, kukla da özləridir, hər şey də özləridir. Niyə ittiham edirlər? Niyə bu qədər canları acıyıb bunların? İllər də əl çəkmirlər. Baxız, sadəcə dövlətləri deyil, ha? Yəni, Tehran mərkəzli aydınlar da eynidir.
Girin Deutsche Welle Farsi'ye, girin BBC Farsi'ye, girin hamısı ittiham edebilirsiniz. Niye? Çünkü iftira atarak, qaralayaraq bir həqiqəti, bizim üçün gözəl olan bir tarixi həqiqəti, bizim üçün güc və enerji qaynağı olan, gələcəyə dair güc qaynağımız olan bir həqiqəti öz zənnləricə kirlətmək istəyirlər. Amma belə mi oldu? Yox, deyil. O dönem, təbii ki, Məhəmməd bəy o bölümünü açıqladıqları üçün, məndən də daha yaxşı bildikləri üçün, mən bu tərəfindən baxıram ki, sosial olaraq zaten Azərbaycan fürsət gözləyir. Azərbaycanın cənubunda fürsət gözləyirlər. Və unutmayaq ki, Azərbaycanın şumalı da SSR-nin işğalında, yəni Azərbaycan Cumhuriyyəti o zaman Sovetlər Birliği Cumhuriyyətlərindən bir dənəsidir. Yəni bu SSR-dən etkilənməsi və Amerikaya yaxın olan Tehran dövlətinə qarşı bu tərəfi seçməsi və ya bir yol axtarması qayət doğaldır. Ona baxsaz 20 dəfə müttəfiq dəyişirlər ölkələr. Və bu o tarixi şəraitə görə, sosioloji şəraitə görə, siyasi şəraitə görə başqa bir yolu ola bilməz. Məsəl xanım, həm də milli məsələyə görə də, yəni quzeydə Azərbaycanlar, yəni Arazı mütəvi Azərbaycandır, başqa kimə getməlidir? Yəni kimə indi getməlidir? Amerika bir büdcə verə, bir fon verə. Tamam mı? İnsan hakları ilə ilgili Avropa bir fon verə. Deyək ki, Güney Azərbaycanla əlaqəli Farslar az mı büdcə alırlar? Amerika'dan, Kanada'dan, Avrupa Birliği'nden büdcə qalma deyim mi? Onların cipleriyle bunlar boşaldır. Bəs bunlar özləri hələ də kukladır ki. Yani mən bugün birisi bir insan hakları fonu, ha Ermənistan xaric, PKK xaric, terörist qrupları xaric təbii ki. Bir fon versə, mən alaram millətim üçün təbii ki kullanaram. Ya bu o qədər bəsit, o qədər sadə bir məsələdir ki, bugün mən də olsam, Amerika ilə anlaşsam, Cənubi Azərbaycan üçün mənfəətlərimiz örtüşsə, Amerika ilə anlaşaram, İsrail olsa, İsrail ilə anlaşaram, SSR olsa, SSR ilə anlaşaram. Yəni, bunun başqa bir çözüm, başqa bir alternativi yoxdur ki, sadəcə bunlar, dediğim kimi, bu həqiqət bu, o qədər qorxudub ki bunları, və bu həqiqətlə üzləşmək. Bir kərə illərcə qaralamağa başlayıblar, yaşatdıqları qətliamların üstünü örtməyə başlayıblar. Məhəmməd bəy çox önəmli bir şey dedi, Şöhrət bəy, həqiqətən biz bu milli hükuməti öyrənənə qədər qaynaqların hamısı milli hükuməti qaralayır, o bizim dönəm, əldə olan qaynaq yoxdur. Heç unutmuram, Tehran Üniversitesi idi. Məhəmməd bəy yanlışsa düzəldi. Yol olacaqdı. Bir dərgi çıxartdı 21 Azərə görə. O illərcə və bir dənə olurdu. Yəni düşünün, hər yurtda bir dənə olurdu. Əldən ələ gəzərdi. İndi kimi internet yoxdur ki. Biz milli hökuməti öyrənib o mənimsəmək üçün o təbiri yerində isə dədəmiz yanıb yəni. Çünki bir də bir dezinformasiya, yani bu bilgi kirliliğinin hücumunun altındasınız. Yani sürekli hücum edirlər. Her yerden pişəvəriyə, her yerden pişəvərini iftira atır. İllər geçib minlərcə Azərbaycanlı qətlam ediblər, hələ əl çəkmirlər. Çünki bu özünüz nədir? Bu onlar üçün çox acı bir həqiqətdir. Başqa bir çözümləri də yox. Dövlətin varlığı təbii. Dövlətin varlığı və onun dadı damağımızda qalmağı onlara bəli bir dərddir. Və biz vazgeçməmişik. Bazı çıxışlarda, sadəcə bir üzr istəyirəm, bu cümləni də deyim. Son dönəmdə Təbrizdə, Urmiyədə, Cənubi Azərbaycan hər yerində xalq nə səsləyir? Azadlıq, ədalət, milli hükumət deyir. Bu o qədər önəmli bir məsələdir ki, bir məsələ daha deyim. Firidun İbrahiminin Gülüstan bağında o kravatıyla asıldığı gün Xurdad qiyamlarının il dönümü ilə üst-üstə düşür. Tarix əcib bir möcüzədir, bilirsiniz nədir? Yəni 1946-da doğru yadımda qalsa ya da 47-də başsavcımız, sayın başsavcımız edam olunubdu Gülüstan bağında kravatıyla bir
Və onun il dönümü Xurdat qiyamlarının il dönümüdür. Yəni tarix əcib bir möcüzədən ibarətdir. Üzr istəyirəm Məhəmməd bəy. Yox Haşim, mən fəqət bir cümlə deyim, sözü verim Şöhrət bəy. O hələ o yol dərcisi daha sonrakı zamanlara aiddir və onu da orada Heydər Şadi vardı, bir öğrenci idi. Mən son zamanlar bildiyim Almanya'da olurdu. Yani onlar çıxaldırdı. Danışqah deyəndə çünki birdən Kuzeydən bəziləri fikir eləyər və Tehran danışqahı bunu çıxartdı. Öğrenciler özləri çıxartdılar. Tələbələrin işləri olub. Bu söhbətimizi davam etdirəcəyik. Bizim xəbər bülletini var 3 dəqiqədir, çox deyil. Ona baxaq, söhbətimizi davam etdirəcəyik. Buyurun. Xanımlar və cənablar, Günas TV-dəsiniz və paylaşımı izləyirsiniz. Gəlin birlikdə ölkəmizdə və dünya gündəmində nələr baş verir, birlikdə nəzər salaq. Doktor Şeyx Əhməd yazır, müsəlman ərəblərin, hətta yunanların kitablarının yandırılmasına dair heç bir tarixi sənəd yoxdur və bunu elmi cəhətdən sübut etmək mümkün deyil. Ancaq 1325-ci il Azər ayının 21-də Azərbaycan şəhərlərinin meydanlarında kameralar qarşısında Pəhləvi rejimi kitab yandırılmasını qeyd edib, türk kitablarını məktəblərdən, evlərdən yığıb yandırdılar. 21 Azər tariximizdə böyük bir gündür. 1324-cü il dekabrın 21-i Azərbaycanın qürurlu rəhbəri, pişəvəri ilə Azərbaycan Milli Hökumətinin il dönümü mübarək olsun. Hörmətli rəhbərimiz, sabah sizin gözəl adınız bütün Azərbaycanı hayqırıb başladığınız işi sona çatdıracaq. Səttərxanın, Xiyabaninin və Pişəvərinin qəbirləri nurla dolsun. Sizif yazır, Azərbaycan, İranın qalan hissəsi ilə Hindistan kimi əsir olmaq istəmir. İrlandiya torpağı kimi azad olmağı tərcih edir. Jurnalist Seyid Hadi Kəsai Zadə belə yazır. Rəisinin hakimiyyəti dövründə xəzinədən 8 milyon qızıl sikkə əksik olması ilə bağlı iş açılsa da, bugünə kimi mediada bu işdən və təqsirləndirilən şəxslərdən xəbər yoxdur. Səlahiyyətli sözçünün iclasında dəfələrlə xahiş etdim, içəri buraxmadılar. Rəbati Mahdinin yazdığına görə bu ilin ilk 6 ayında İraqın neft gəlirləri İrandan 5 dəfə çox olub və çox sayda İranın neft və qaz sənayesi üzrə mütəxəssisləri İraqa mühacirət edib. Səna Çalışqanın paylaşımına diqqət yetirək. O, Milli Hökumətin süqutu zamanı yandırılan kitablardan belə yazıb. İranda 1946-cı ilin dekabr ayında Azərbaycan Milli Hökumətinin süqutundan sonra yayınlanan İttilaat qəzetindən bir başlıqda yazır. Təbrizdə türk dilində olan kitablar yandırıldı. Sosial şəbəkələr müxtəlif türk ölkələrindən olan türklərin arasında mədəni əlaqələrin yaranmasında ciddi rol oynayır. Qədim belə yazır. Bu günlərdə panfarsları belə türk klipinin trend olması və yeni nəslin türk dünyasının coğrafiyasında zəngin türk dilinin müxtəlif ləhcələri ilə tanış olması qədər narahat edən heç nə yoxdur. Zəndəh belə yazır. Səttərxanın nəticəsi Sam Sərdar Milli bugün muzeylərin iş saatlarında Səttərxanın evinin bağlı olmasından şikayətlənir. İranın Səttərxana verdiyi dəyər budur. Paylaşımdan bugün izləyəcəkləriniz bu qədər. Sabah yenə yeni məlumatlarla qarşınıza gəlmək üçün bugünlük hələlik deyirik. ...1828-ci il fevralın 10-unda bağlanan Türkmənçay müqaviləsinə əsasən Azərbaycan ərazisi iki hissəyə bölünüb. 1840-cı il islahatından sonra Quzey Azərbaycanın 7000 kvadrat kilometrli ərazisi Dağıstan vilayətinə birləşdirilib. 9000 kvadrat kilometrli ərazisi isə Ermənistana verilib. Borçalı, Qarayazı və Zəngəzur kimi bölgələrimiz Ermənistan və Gürcüstana birləşdirilib. 1992-ci ildən başlayaraq Dağlıq Qarabağ və Qarabağ ətrafı rayonlarımız işğal olunub. 2020-ci il sentyabrın 27-sində başlayan və 44 gün davam edən vətən müharibəsindən sonra Dağlıq Qarabağ və Qarabağ ətrafı rayonlarımız düşmən işğalından azad edilib. Bütöv Azərbaycana gedən yol bizdən, Yunans TV-dən başlayır.
azadlıq fədailəri. Bütöv Azərbaycana gedən yol bizdən, Günas TV-dən başlayır. Durun, kafan ve geyret! Azadlar!